şara karanlıkta, çok derde olur şara karanlıkta. Get kal kara kaf kara karanlıkta, get kal kara kaf kara karanlıkta. Çok derde olur şara karanlıkta, çok derde olur şara karanlıkta, çok derde olur şara karanlıkta, çok derde olur şara karanlıkta. Get kal kara kaf kara karanlıkta, get kal kara kaf kara karanlıkta, çok derde olur şara karanlıkta. Eş düşmenime vermemişem sertti. Tuttum ben özüm böyle setim behri. Koydum sizi avara karanlıkta. Koydum sizi avara karanlıkta. Çok derde olur çare karanlıkta. Gel kal ne gidersen ben söhbetli. Görmemişem arzumu niyetli. Allah benim geledir kismetmi. Ben çıkmışam aşkara karanlıkta. Ben çıkmışam aşkara karanlıkta. İş görmeye elbette olanlar var. İş görmeye aşar deme elbette olanlar var. Ver gönlümü dindara karanlıkta. Ver gönlümü dindara karanlıkta. Gel kal kara kafara karanlıkta. Çok tatlı olur dağrı karanlıkta. Ben düştüm sen ümen neş parasit derdi. Ben beyliyim seni sana sitte. Kulla çatıyla giden ki isterdi. Ben eşitmişem ki yalak isterdi. Geldi hoşumuz bir bana teklifte. Sen pulma uğradın bu tarifte. Çatır neşe bulvara karanlıkta. Çatır neşe bulvara karanlıkta. Koydum yara vermişse bugün meydanda ettiğirem. Ben sana eşek. Gel biz seninle tarlatacak derya. Patlat kara teyyara karanlıkta. Patlat kara teyyara karanlıkta. Meyhanede bahçesine damaklar. Bir de kesip bunu ben yazmak. Meyhanede bahçesine damaklar. Herden koşulun bir neşak olanlar. Gün orta çok çıkmışsın kabağına. Sen gün orta çok çıkmışsın kabağına. Bir defa gelin kara karanlıkta. Bir defa gelin kara karanlıkta. Meyhanede kadar mütlek olan hoşla. Gelmeli senin ağlının da başla. Gündüz beni aktarma yine boşla. Dolar gele sen kara karanlıkta. Dolar gele sen kara karanlıkta. Güzel oldu edirem dikte. Bu bir güzel oldu edirem dikte. Aklımda bunun var ne kadar söhbe. Gördükte seni, gördükte seni cuşa gelir şehve. Entiğe düzer kara karanlığa. Entiğe düzer kara karanlığa. Bahriyle ben girerem sınava. Bir el salın gerek mende gelin maraka. Üreğin sırrını erz edirem varaka. Hesret çekirem yara karanlığa. Hesret çekirem yara karanlığa. Hissedirem sözünde var mena. Hiç şeydi kardeşim bu kara sevda. Ben suğulu çekim dağrı karanlığa. Ben suğulu çekim dağrı. Sen sözleri bir bil bana seynirdin. Kafasına girin orada da beynirdin. Sen yarın ile merdan neynirdin. Yarın da vurup yara karanlığa. Tutsun seni seyyara karanlıkta. Tutsun seni seyyara karanlıkta. Elden de yav eyleyeyim kardeş. Bir köylü de şad eyleyeyim kardeş. Peygamberi yav eyleyeyim.
ye gün kardeş. Vəh gəlib dün dindara qaranlıqda. Vəh gəlib dün dindara qaranlıqda. Bir dəfə gəlin şara qaranlıqda. Qoydum sizi alları qaranlıqda. İçmisənsə gəl arağı aqdi. İçmisənsə gəl arağı aqdi. İçmisənsə gəl arağı aqdi. Və yaxud da gəl döşürək aqdi. Qaranlıqda asimana baxdi. Qaranlıqda asimana baxdi. Nur saçın isa ora qaranlıqda. Nur saçın isa ora qaranlıqda. Nə başı bizə saxlı qaranlıqda. Biz isam ola obrisi də solda. Biz isam ola obrisi də solda. Birdən neçə yox. Birdən neçə yerlər sənə kolda. Çıxma belə bulvara qaranlıqda. Bir çırağı söndürün bu gecə buları. Mən edim para para qaranlıqda. Mən edim para para qaranlıqda. Asma, mən açmamışam bu toyda mərəkəni. Samba salmışam bu dağa tək səkəni. Sən narahat olma ki, əməl ləkəni. Olmaz qara paltarı qaranlıqda. Düşməz qara paltarı. Qaldıqda bu arxivdə yerim vardı. Qaldıqda bu arxivdə yerim vardı. Yoxlanmışam seyibdə yerim vardı. Kərbəlayı bu evdə yerim vardı. Dəl son gecə kandara. Bir rəqibim də var mənə axmaqdır. Bir tərbiyəsiz kiloya baxmaqdır. Baxmaq bu sənətkara qaranlıqda. Baxmaq bu sənətkara qaranlıqda. Bu meyxanalar olmayıbdı səhvdə. Bu meyxanalar olmayıbdı səhvdə. Sən də qapıya vurmalısan çəhvdə. Oğlum sənə gər otur günən evdə. Getmə kafeyə bara qaranlıqda. Getmə kafeyə bara qaranlıqda. Erkanlığı süz evde koyup geldik. Ver Arif'e işare karanlıkta. Ver Arif'e işare karanlıkta. Koydum sizi ambara karanlıkta. Olsun bu sebep sende gerek zahmat. Mecbur elem hep şiğin ündü terla. Çıksın yeni dallara karanlıkta. Çıksın yeni dallara. Güya ki sen de fertli senetkarsan. Ben fehlilirem sen ne kadar varsan. Allah bilir ne oyundan çıkarsan. Etsem sana nezare karanlıkta. Etsem sana nezare karanlıkta. Qiymətləsə bir kafiyəyə keçmək. Nə üçün bu bizim mafiyəyə keçmək. İşarə sözü kafiyəyə keçmək. Bilmir bu gedir hara qaranlıqda. Bilmir bu gedir hara qaranlıqda. Qoydum sadı havara qaranlıqda. Ged ol qara qapqara qaranlıqda. Qoydum sözü havara qaranlıqda. Əmər boğazların gör nə qədər məhəl. Yox meyxananın heç birində təhəli. Mən əli salıcam Ramin onun səhəli. Kim yol versə bu təkrara qaranlıqda. Yol versə bu təkrara qaranlıqda. Qoydum sözü avarı qaranlıqda. Söylər mənə əhsən gedirəm evmə. Gedmək belə şəxsən gedirəm evmə. Bax şey bu nedir mən gedirəm evmə. Qoşma məni ocara qaranlıqda. Qoşma məni ocara qaranlıqda. Üçün aramazandır çıxacaq canim. Bardur çıxacaqdır kimin imanı. Tutacaq orası var kimin imanı. Bəlkən birinin çatmıyır imkanı. Bismillah et iftarı qaranlıqda. Thank you.
barızdır. Oxşuyurdu dolları qaranlıqda. Bir şehir de var ismi Bala Şehri. Ben gözümle görmüşüm Bala Şehri. Gördüm özüm de kervi Bala Şehri. Bir mevcutsu sen bağrı karanlıkta. Mevcutsu bu sen bağrı karanlıkta. Mevcutsu bu sen bağrı karanlıkta. Bağlıyorum elbisinin yüzünü. Derman süze verdi bir defa üzünü. Keşdüz niyaz dağrı karanlıkta. Keşdüz niyaz dağrı karanlıkta. Allah sana da verdi yüreği dostum. Bəhşeyi yüklü arzu diley dostum. Allah evinem ey dostum. Allah evinem. Yallara yallara karanlıkta, ged yallara yallara karanlıkta. Vaxtında bir kovaca iran izlen, meydana gelir özle birin izlen. Koymam gece terman tezeden süzlen, görsün niye macara karanlıkta. Görsün niye macara karanlıkta. Sen Füzuli'ni derk eden insansın, bilmem buna belki ağa peşmansın. Ayağa mirse sen ki gazel kansın, boş eşarı eşarı karanlıkta. Boş eşarı eşarı karanlıkta, koydum sözü ağları karanlıkta. Sənət belə sən ballı gezirdin, sən kartlıqlı sənət hallı gezirdin sən. Mən gün orta gördüm, sən gün orta hallı gezirdin sən. Ancaq gün orta hallı gezirdin sən. Döndün yenə dindara qaranlıqda. Əvvəlcə bizim zilqəti xəl etdi. Əvvəlcə bizim zilqəti xərq etdi. Nur isə ağa ziyinəti xəlq etdi. Gör bir nağa dər neyməti xəlq etdi. Şükreylə o meymara qaranlıqda. Şükreylə o meymara qaranlıqda. Meyxanə dedim mən bu bəyə layiq. Qaldım gənə də əhdimə düz sadiq. Qaldım gənə də əhdimə düz sadiq. Məcbur eləmə bu bəy məşəd payiq. Geçsin yola rəftarı qaranlıqda. Geçsin yola rəftarı qaranlıqda. Mən meyxanalar görməmişəm sizdə. Bir üzdə fərdi görməmişəm bizdə. Onsuz çıxacaqdır sesi gündüzdə. Vur misra bu vitarı qaranlıqda. Vur misra bu vitarı qaranlıqda. Şair odur ki desin bu sözlərini. Koysun belə meydanda bu mövcüsünü. Koysun belə meydana mövcüsünü. O meşəd baba qoyduğu izlərini. Kes axtara axtara qaranlıqda. Kes axtara axtara qaranlıqda. Sən yalvara yalvara qaranlıqda. İstərsin kez axtara axtara qaranlıqda. Kez axtara axtara qaranlıqda. Neysə dilimiz laf eləyib sarba. Neysə dilimiz laf eləyib sarba. Laf istəyirsinizdir oxuyun muğama. Çıxarsız salama, bir nezir verin çıxarsız salama. Mən dahi yemər bağrı qaranlıqda. Mən dahi yemər bağrı qaranlıqda. Gəldiyi şöyle gündən yemedim mərdan. Mən sözümdən incimedim mərdan. Bu qafiye ile nöşlemedim mərdan. Baxdız sözə əşarı qaranlıqda. Baxdız sözə miqarı qaranlıqda. Baxdız sözə miqarı qaranlıqda. Meyxanada fəryad elə ey qardaş. Meyxanada fəryad elə ey qardaş. Düşmənləri naşad elə ey qardaş. Hərdən bir imdad elə ey qardaş. Cəhd elə ki imdad elə ey qardaş. Şikes koca kaftara qaranlıqda. Şikes koca kaftara qaranlıqda. Dum sözü avara qaranlıqda. Sen mərdan, ben söz deyirəm, söz deyəsən mərdan.
Döş dönmüşsən idmana qaranlıqda. Döş dönmüşsən idmana qaranlıqda. Vardır adam ki dərk eləyib valla. Vardır ki adam dərk eləyib valla. İmanı da vardır onun maşallah. Bu bilmir ki gecə görür onu Allah. Oturub bu zəhər mara qaranlıqda. Oturub bu zəhər mara qaranlıqda. Qoydur sözü Sağ olun kardeşler. Allah razı olsun. Sağ ol. Ayvan. Ben ya gözlemeye borçluyum. 34. adam.